Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında nazirlinin adiətli qurumları tərəfindən ötən sutka ərzində 80 yanğınla çıxış. Bir nəqliyyat qəzası və 15 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilosetmə əməliyyatları həyata keçirilib. Ümumilikdə ötən sutka ərzində 13 nəfər, o cümlədən çimərlik və qeyri çimərlik sahələrində çimərkən batma təhlükəsi ilə üzləşən 11 nəfər xilas edilib. 3 nəfərin meyidi isə ayrı-ayrı anvanlarda bağlı qapı arxasında aşkarladılaraq adiətə üzrə təhvil verilib. Yanğınlar zamanı 2 nəfər xəsarət alıb. Həmçinin Xəzər rayonunda dənizdə qeyri-çimərlik ərazidə batan 1978-ci il təvəllüdlü Namazəliyev Məhərrəm fəmil oğlunun Meydə dalğıç axtarış qrupu tərəfindən tapılaraq adi üzurə təhfil verilib.